Cəlləbatda qətl baş verib. Hadisə rayonun Qarazəncir kəndi ərazisində qeydə alınıb. Cəlləbat rayon sakini, 1991-ci il təvəllüdlü Rəşad Aslanov, qonşusu 1985-ci il təvəllüdlü Şamə Əzimova aralarında yaranmış mübahisə zamanı bıçaqla xəsarət yetirib. Sonuncu aldığı xəsarətlərdən hadisə yerində keçinib. Faqlabağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci, qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Rəşad Aslanovun prokurorun qərarı əsasında şübhəli şəxs qismində tutularaq istintaqa zəlb edilib. İbtidai istintaq davam etdirilir.